Qeyd edeyim ki, bax, bu gözəl, necə deyirlər, bulaqdan süzülən ifa bizim çox gözəl sənətçilərimiz Alma xanım Əhmədli və Murad Rüstəmzadə idi. Salam, sabahınız xeyirli olsun, xoş gəlmişsiniz. Bu gözəl ifaya görə sizə təşəkkürümü bildirəm ilk olaraq. Bilirik ki, çox eşitmişsiniz, deyirlər ki, bu mahnı çox qəşəngdir. Biz də təkrar eləmək istəyirik. Həqiqətən çox məlahətli səslənir. Və qeyd edim ki, YouTube-da, YouTube yəni sosial şəbəkəsində bir müddət trenddə də oldu məhz bu mahnı. İki həftə yaxın. İki həftə yaxın, bəli, trenddə oldu. Necə oldu? Və tamaşaçılar tərəfindən çox sevildi bu mahnı. Elə mən Nigara da sözünə qoşulub, ilk olaraq bu duet necə ərsiyə gəldi? Niyə məhz Alma xanım və Murad? Rəsti son Murad danışsın. Buyurun. Gözəl bu dəyərli verilişinizə dəvət edin. Sizə minnətdarımı bildirirəm və efir qarşısında eləşən bütün tamaşaçılarımıza salamlayıram. Və bu günləri həqiqətən də bizim unudulmayan bir günlərimizdən biridir. Çox sağ olun dəvət elədiyinizə görə. Laçın işğal günüdür. Elə həm də siz özünüz də laçınlısınız. Ona görə bu mövzu biraz daha həssas yanaşırsınız. Demək, elə bir gözəl bir tədbirimiz var idi. Mən televiziya qarşısında həmişə Alma xanımı balet edirdim. Bu an müsabiqəsində həmişə çox hoşuma gəldi. Biraz daha yüksək səslə danışsanız. Hə, əlbəttə ki. Muğam müsabiqəsi olan vaxtı tədbir gördüm orada, yəni həmişə qulaq asırdım. Elə oldu ki, bir gün elə bir qismət oldu, həmin o dövlət tədbirində qarşılaşdıq özümüz bir yerdə. Qərar aldıq. Bəli, sonra səhnə arxasında. İlk təklif kimdən gəldi? İlk təklif Muraddan gəldi. Əlbəttə ki, məndən gəldi. Mən Alma xanımın səsini çox bəyəndim. Mən oxuyanlar çox oxuyanlar var xanımlardan. Amma nəsə o səslər məni tutmurdu. Yəni toylarda da oxuyurdum məsələn onlarla. Düzdür, Alma xanımla biz toya düşməmişdik həmin vaxtlarda. Amma bir mütəxəssis kimi bir-iki insanlar var idi ki, soruşurdular, məsləhətləşirdim. Deyirdilər ki, onun səsi ilə sənin səsin uyğundur. Elə ondan sonra mən elə oldu ki, təklif elədim və Allah canı sağlı versin. Vüqar Əhmədə öz minnətdarımı bildirirəm buradan. Yəni, icazəsini aldım, bəli, salamlayırıq. Ondan sonra, yəni, belə ərsiyə gəldi mahnımız. Və çox da uğurlu oldu. Bəli, çox da uğurlu oldu. İndi inşallah yeni duetimiz də olacaq. Eşitdiyinizə görə belə bir duet yenə gözlənilir. Daha başqa bir duetin üstündə deyəsən işləyirsiniz. İşləşdik ki, uğurlu alındı və dinləyicilər dinləyicilərin istəyi ilə dedilər ki, bu duetlərin davamı gəlsin. İnşallah bir müddətdən sonra ikinci duet. Hansı mahnı planlaşdırırsınız? Çox maraqlıdır. Mahnı seçimi. O da qalsın, sürpriz olsun. İşin ən vacib tərəfi düşünürəm ki, elə mahnı seçimidir. Çünki hər mahnı gözəl alınmır. Yəni, ola bilər, misal üçün, bu mahnını bu ifaçı daha gözəl oxuyur, digər ifaçı da o uğurlu alınmır. Amma mahnı seçiminin vacibliyindən söhbət düşdü. Mən çox maraqlıdır ki, bax, o mahnı seçimi necə, niyə məhz bu mahnını seçdiniz? Allah rəhmət eləsin. Yəni, həqiqətən də, Məhbət Kazımovdan yoxdur bu mahnını elə ifa edib. Əslində, onu mən risk elədim oxumağına, amma onun mən uşaqlıq vaxtından fanat olmuşam. Amma biz özümüzə məxsus oxuduq da, yəni deyim ki, onu mən ona oxşar nəsə eləmək istədim, yox. Sadəcə o vaxtı xoş gəlmişsiniz verilişi var idi. Çoğunu kərmanıyla Məhbət Kazımov elə bir veriliş var idi. O verilişdə biz bir yerdə o vaxtı, yəni sizincə mən fəxr edirəm ki, yəni ondan bir verilişdə oxumuşam, o verilişlərdə çox dəvət olmuşam. Yəni elə oldu ki, Alma xanıma da dedim, Alma xanımın tamam bir başqa bir fikri var idi, dedim, gəl bir dənə bu mahnımızı bir oxuyaq, məşq edək, əgər alınarsa, ondan sonra duetimizi yazdıq. Elə oldu ki, həqiqətən də, yəni uğurlu oldu, indi tamaşaçılarımız da sağ olsunlar, hamısının qarşısında baş əyirəm bu gözəl. Siz də sağ olun ki, işıqlandırırsınız hər zaman. Və sağ olun ki, siz də həqiqətən də bizi... Peki, sizin uğurlarınız olsun, biz hər zaman onu işıqlandırmağa hazırıq. Ehtimal var ki, elə bundan sonra bir yerdə duet oxuyasınız, yoxsa yox ki, ancaq. Sözsüz ki, biz başlamışıqsa, bunun yəni... Daimi, əlbəttə ki, mənim də... Yəni, mən istəmərəm ki, nəsə bir işi görüm, yarımcıq görüm. Mən ümumiyyətlə, elə şeyi sevmirəm. Bu deyir ki, davamı olacaq. Mütləq. Allah mərdim azalardan uzaq eləsin, əsas. Elə sizə ən azı bu qədər uğur arzulayırıq. Bu mahnının uğuru qədər olsun, ən az uğurunuz. Təbii ki. Və doğrudan da
o tandem, yani Alma Hanım'la Murad'ın tandemi birlikte çok güzel. O seslerin birbirine uyumu, mahnı seçimi, hamısı çok güzel ərsiyaya gelir ve doğrudan da uğurlu işler ərsiyaya gelir. Hansı ki, bax, onun da şahidi oluruq. Ve ümid edirik ki, bax, növbəti uğurunuz için de inşallah ki biz studiyamızda sizi gözleyeceğiz. Güzel musiq duyumu var. Sizin de ifanızı bu yaxınlarda eşitdim. Çok sağ olun. Ve çok hoşumuza geldi. Teşekkür ederim. Minnettarım. Herhalde sizin kim olmayacak. Ama çalışırıq. Ve çok istedik ki növbəti ifa Murad'dan eşidək. Xatirələr mahnısıdır. Bu haqda kısa fikirlərinizi alardık. Bizim gözəl sənətkarımız Alim Bəsmovu efir qarşısına vasitəsilə salamlayıram. Onun bilmirəm, çox efirlərdə olanda, yəni demişəm sizin ama efirdə olmadığım için dememiştim, bilmirdiniz. O nəvəsinin ad günü idi. Həmin o ad gündə mən orada tanış oldum. Yəni Alim müəllimi tanıyırdım, tədbirlərdə olduq. Amma elə oldu ki, o tədbiri mən özüm aparıcılıq elədim. Və həmin o tədbirdə oxuyanda mənim çox böyük arzum idi ki, o xatirədir mahnısını, minusunu Alim müəllimdən alım. Allah ona can sağlığı versin. Elə oldu ki, mən orada elə səhnədə düşdüm aşağı, dedim Alim müəllim, bəs sizdən bir xahişim var. Dedi, buyur. Dedi ki, bəs... Dedim ki, bəs Ali müəllim, bu mahnını yani ifa etmək istəyirəm, amma risk eləmirəm. Yani sizin icazənizlə. Təbii ki. İcazə verərsiniz mi? Əlbəttə ki, sözsüz böyük məmnuniyyətlə. Dedi ki, buyur oxu, problem yoxdur. Əgər xoşuma gələrsə, deyərəm, sənə minusunu verə, Rübai qardaşım. Çox maraqlı, yəni o mahnı hazır olandan sonra dinlədi mi? Bəli, Rübai Azimov mahnının aranjmanıdır, çox sağ olsun. Ve el oldu ki, həmin günü orada oxudum, çok hoşuna geldi ve alnımdan öptü, dedi ki, buyur get yazdır. Ondan sonra yani hakikaten de çok uğurlu oldu. Türkiye Etmeskut Ankara şehrinde de bizim gözel tədbirimiz oldu. Şirvan şehrinin icraçı mətinin muavini, çok sağ olsun, ona da öz minnətdarım bilirim, bizə hakikaten de. O zaman eşidək sizin ifanızı. Tabii ki, ifanı eşidəcəyik ve elbette ki, sonda Murad'dan güzel bir ifa gelecek. Biz səhs tamaşaçılar sizden sağollaşırıq. Elbette sabah yeniden görüşmək ümidiyle. Özünüzden müğayyət olun, sağ olun, salamat kalın.